Ukrayna müharibəsində ən çox istifadə olunan silahlardan biri Amerika Birləşmiş Ştatları istehsalı olan Javelin tank əleyhinə raketləridir. Bu barədə Müsavat Partiyasının üzvü Yadigar Sadıqlı öz Facebook hesabında məlumat paylaşıb. Digər analoglardan əsas üstünlüyü ondadır ki, atəş açandan sonra raketi idarə etmək lazım deyil. Bu da atıcıya tez yerini dəyişmək və sağ qalmaq imkanı verir. Atəşdən sonra raket qısa an üfüqü uçur. Sonra yuxarı qalxır və zirehli texnikanı da yuxarıdan, zirehin daha zəif olduğu yerdən vurur deyə Yadigar Sadıqlı əlavə edib.